Salam əziz tamaşaçılar. Mən Arəş HBTV-dən. Bugün Richmond Hill Center-dəyik. Azərbaycanın çox ünlü bir sənətçisi Nuriyə Hüseynova bugün Kanada'ya gəlmiş. Bugün çox gözəl görüntülərlə sizlərlə baş-başa olacağız. Good evening, ladies and gentlemen. We want to welcome you, our dear guests, to tonight's event. We want to welcome and present to you our special guest this evening, Hamlet İsaxanlı. Hamlet mənim İsaxanlı. Hamlet İsaxanlı riyaziyyat elmləri doktoru və alimdir. Riyaziyyat, təhsil, dil və humanitar sahələrdə bir sıra dərslik və monoqrafiyaların müəllifidir. Yusif Məmmədəliyev mükafatı laureatıdır. O, 1991-ci ildə Bakıda Xəzər Üniversitesini yaratmış və indiyədək onun rektorudur. Və bütün bunlarla yanaşı, Hamlet müəllim, bu dünya şöhrətli alim, riyaziyyatçı, həm də eyni zamanda dərin duyğulu bir şairdir. Onun yazdığı şeirlər Azərbaycanda, İranda, Türkiyədə nəşr edilmiş, eləcə də İngiliz, Rus, Fars dillərinə tərcümə olunmuşdur. Bir çox şeirlərinə musiqi də bəstələnmişdir. Qızıl qələm mükafatı laureatıdır. Hamlet İsaxanlı is the winner of multiple international awards, is a scientist, mathematician, writer, poet, and the founder of the first English university in the Republic of Azerbaijan. His poetry has been published in Azerbaijan, Iran, Turkey, and has been translated to multiple languages, English, Russian, and Farsi. Many of his poems have inspired musicians to compose songs based on his works, and he has been awarded the Golden Pen. İkinci xanım qonağımız çox məlahətli, ürəyə yatan bir səsi olan gözəl xanəndə, gözəl xanım Nuriyə xanım Hüseynovadır. Nuriyə xanım hələ uşaq ikən musiqi tədbirlərində tez-tez çıxışlar etmişdir. 10 yaşında isə o gənc istedadlar müsabiqəsində birinci yerin qalibi olmuşdur. Sonralar Bülbül adlı musiqi məktəbində təhsil almışdır. İslam Rızayev, Şövkət Əlikbərova, Arif Babayev kimi karifelərdən dərs almışdır. 1996-cı ildən qədim musiqi alətləri ansamblının solistidir. Bülbül adlı musiqi məktəbində və İncəsənət İnstitutunda hal-hazırda müəllimlik edir. Nuriyə xanım hətta Cavad xan kimi tarixi bir film olan filmdə Cavad xanın xanımı Şükrə xanım obrazında çox böyük bir məharətlə yaratmışdır. O, dünyanın bir çox ölkələrində Azərbaycan musiqisini təmsil edir, Azərbaycan xanımlarımızı təmsil edir. Kanada isə ilk gəlişidir. Nuriyə Hüseynova is tonight's beautiful singer. She's a well-known artist. She's also a teacher at the Institute of Fine Arts and School of Music, named after Bülbül in Bakı, Azerbaijan. She is the singer of the old traditional instrument of Azerbaijan ensemble, which has been established in 1995. She has been performing Muğans and Azerbaijani folk songs, and she is likened to the charm and beauty of singers such as Rubaba Muradova and Şövkət Əlikbərova. She's had teachers such as İslam Rızayev, Arif Babayev, and Şövkət Əlikbərova. She has also performed recently the role of Şükufa in the movie titled Cavad Xan. Bugünkü gecəmizin musiqiçilərini də sizə təqdim etmək istəyərdik. Kamançada Zeynal Zeynalov, klarnetdə Grisha Manaşirov, nağarada Muxtar Novbəri, tarda isə Məhəmməd Aman. Məhəmməd haqqında biraz danışmaq istərdim sizə. O, tar çalmağı hələ uşaq ikən Əli Səlimlidən öyrənmişdir. 1994-cü ildə mühəndis kimi çalışır. Azərbaycan
Konsertlerde olmanız bizi çok sevindirir. İstirəm biləm ki, baxışlarınız bu konsertə görə, Azərbaycan konsertinə görə nə idi? Çox gözəl bir konsert idi. Bu gecə Nuriyyə xanım Hüseynova öz gözəl səsi ilə və onun müşayiət edənlər, müzisyenlər, bəstəkarlar və sənəkarlar çox-çox gözəl bir proqram ifadə elədilər. Çox gözəl idi. Hamı ləzzət aldı və bizləri apardı Azərbaycan, öz ölkəmiz xatirətini bizim zəhnimizdə diritdi. Çox gözəl bir gecə idi və hamı da ləzzət apardı. Çox təşəkkür edirəm ki, vəxtinizi bizə verdiniz. Çox sağ olun. Yeah.
Salam, halınız nədir? Yaxşısınız? Bir zəhmət özünüzü tanıtdırın və buyurun ki, hardan gəlibsiniz? Və konsertlə ilgili baxışlarınız nədir? Xoş, biz Moğimi Thornhill-ük və ya Toronto və ya Thornhill yaxında yox. Bunu da cərayətdən, dostlardan eşitdik ki, belə bir qəşəng konsert olacaq. Gəldik, çox ləzzət aparıyıq, kef eləyik. Çox xoşal olduq, çox xoş vaxt keçiriyik. Və bunu orqanizə edənlərdən də çox təşəkkür edirik ki, zəhmət çəkiblər. İnşallah ki, bununla yenə mürəttəb olsun ki, biz də ləzzət aparaq. Deyə bilərsiniz ki, konsertin hansı bölümündən, hansı mahnısından daha çox bəyəndiniz və daha çox xoşunuz gəldi? Xoş, əvvələn musiqi Azərbaycan bir şeydir ki, təməlli bir şeydir, yəni bir əsaslı bir şeydir. Buna görə diqqətlə qulaq asasınız. Xoş, sinnə görə fərq eləyir. Xoş, bizlər nəsli qədimik, biz həm məqamdan xoşumuz gəlir. Xoş, şad ahənglərdəki olsa, xoş, bir miqdar məclisə bir ayrı hava verir. Musiqi Azərbaycanın heç bir nöqtəsi yoxdur ki, mənim şəxsi öz nəzərimə görə ki, adama boğulu bunları demiş ki, boring gələ, yorucu yolla və ya ləzzət aparmıyor. İndi onu deyib, şəxsdən şəxsə də xoş, hətmən fərq elərdə. Mən özüm şəxsən hamı nöqtələrindən ləzzət aparlar. Hamlet bəyin müəllimin burada olması bizi çox sevindirdi. Onunla ilgili baxışlarınızı. Valla, mən xoşal oldum. Mən əvvəlim vardı, xoş, şınaxtım yox idi şəxsiyyətindən. Xoş, təzə mütəvəccüh oldu. Çox xoşal olduq. Həm xoş, Kanadayan, Azərbaycanlı Kanadayı, həm burada tədris eləyib, dərs verib, həm xoş, bir fərhəngi Azərbaycanı Kanadada hətmən tanıtdırmağında zəhmət çəkib və mütəqabilən fərhəngi Kanadayı Azərbaycana götürüb. Xoş, belə şəxslərin olması sədd dərsəd hər iki camiyə lazımdır və bu irtibata elmi və fərhəngi və onlar da bilsinlər ki, bizim də belə xop, hocalarımız, müəllimlərimiz və dəyərli insanlarımız vardır. Xop, zəhmətlərindən və onun burada olmasından da çox xoşalım əlbəttə ki. Çox təşəkkür edirəm, vaxtınızı bizə verdik. Çox sağ olun. Əziz dostlar, mən böyük həyəcan keçirirəm. Baxmayaraq ki, Kanada müəyyən mənədə mənim ikinci vətənimdir. Çünki hələ Sovet vaxtında mən bir riyazəçi kimi Kanadanın universitetlərində tədqiqat aparmışam, dərs demişəm, Toronto universitetində buyub burada, Kanadanın universitetində, Dalhousie-də. Burada Azərbaycanlarla, həm vətənlərimlə görüşürəm, Azərbaycanı sevən insanlarla görüşürəm, Azərbaycandan gəlmiş və Azərbaycanla yaşayan, nəfəs alan insanlarla və bir musiqi sədaları altında bundan gözəl bir görüş ola bilməz və hər gözəllik də həmişə həyəcanla bir yerdə olur və bu həyəcanı da yaradan burada insanlar əsasən musiqiçilərdir, əlbəttə ki. Mən də onların yanında qəti sürətdə sizin vaxtınızı gözəl musiqidən ayırmaq istəməyəcəm. Amma mən dəvət elədilər və mənim üçün də çox xoşdur. Ola bilər bir iki şeir də deyərəm, çox böyük vaxt qurtarılmaq şərtindən. Siz hər biriniz uzaqdan gəlibsiniz, Kanada bir ölkə, mən bilirəm Kanadanın yerli əhalisi çox azdır, hamı bura gəlibdir, ona görə hamı müəyyənləri də bərabərdir. Amma onunla bərabər hərənin də bir doğulduğu, böyüdüyü, qoxusunu aldığı vətən var və o vətənin həsrəti, miskili var, ona görə burada hamının bir həyat qayğısı var, bu necə yaşamaq, yaşamaq nədir, çətindir mi, asandır mı? Bu qarədə bir şeydir, bir iki kəlimə mən deyim. Sözünüzün keşiyində dura bilsək,
hədəfləri bircə-bircə qura bilsək, gələcəyi günümüzdə qura bilsək yaşamağa nə var ki? Dörd tərəfdə ağ yalanlar görünməsə, xain quldur saxta cildə bürünməsə, yalta qadam ayaq altda sürünməsə yaşamağa nə var ki? Lütfən özünüzü bizə tanıtdırın və buyurun ki, baxışınız konsertə görə nə idi? Aygün Məmmədova. Bugünkü konsertə münasibətim çox gözəl. Çox gözəl, hər şey çox gözəl alınıb. Çox sağ olsun bütün iştirakçılar və Nuriyə xanım həddindən artıq gözəl sənətçidir. Çox professional bir sənətçidir. Mən sözün düzü o qədər bizə ləzzət eləyir, o qədər biz həzz alırıq ki, doymaq olmur. Çox professional bir xanım sənətçidir. Nuriyə xanım çox gözəl səsi vardı. İstəyirəm buyurasınız ki, hansı bölümü, hansı mahnını daha çox sevdiniz? Valla sözün düzün deyim, hamısını xoşladım. Çünki bu uca notları o qədər gözəl götürür ki, o qədər professional götürür ki, mən bu insanda bir dənə qüsur tapmaq mümkün deyil, fəxrimizdir. Çox gözəldir. Hamlet müəllimin burada olması bizi çox sevindirdi. Sizi nə cür etkilədi? Mən ağladım. O anaya aid olan şeirində mən doğrudan da ağladım. Ana, vətən, doğrudan da elə bil ki, bizim üçün yazılıb hər şey. Çox sağ olun ki, vaxtınızı bizə verdiniz. Sizi də tanıya bildik, sizin baxışlarınızı da ala bildik. Ürününüzü tanıdım. Lalə Nağızadə. Mən demək istəyirdim ki, bizim Aygün xanım buranın, Kanadanın müğənnisidir. Nə deyim, ona görə də onun adından və ya mən də müsikçiyəm, mən də çalanam. Bizim adımızdan doğrudan da ürəkdən deyilən sözlərimizdir ki, çox yüksək səviyyədə keçirilir konsert. Muzikçilər, şeirlər, hamısı birgə çox ruh yüksəkliyi verir bizə. Çox sağ olsunlar. Çox təşəkkür edirəm ki, vaxtınızı bizə verdiniz. Çox sağ olun. Gedin deyin anama, hələ yetmədim şama, amma saçmalar. Gedin deyin anama, daha toyda oynama, qırılıbdır qanadım, güllə dəyib sonama. Gedin deyin anama, incəlib döndüm şama, dört yanımda dolanan pərvanəm yoxdur amma. Gedin deyin anama, uzaqda bir balam var, o çox qadın amma. Uzaqdadır, gələndir. Son vaxta keyfi yoxdur, heç ürəkdən güləndir. Ölmək istəyir hələ, amma hələ güləndir.
lütfen özünüzü tanıtırım bilmemize ve buyurun ki konserde nasıl gördünüz? İnşallah gelecekte gene de Azerbaycan konserleri olacaktı. Beğendiniz, siz gene de konserler ola Toronto'da ve olsa gelecek konserleri öz bakışlarınızı bizden paylaşın. Mənim adım Fatih Pesiyandı. Mən aşıq musiqi Azəriyəm. Tənha musiqidir ki, qulağa saram. Və vaqıən lizzət aparıram ki, bu cür gözəl konsertlər olsun. Və ey kaş ki, çoxdər və çoxdər olsun ki, cavanlarımızı da çəkə bilək, gələ bilsinlər və bu gözəl musiqi ilə aşina olsunlar. Və səlam, fəqət istəyirəm deyəm, çox alidir, çox. Sevdiniz. Hansı mahnını daha çox sevdiniz? Yadınızı gəlsə bilirsiniz. Mahnıların adını mütəssifanə mən heç vaxt bilməmişəm. Əvvəli həmişə oxuyanda bilələri ilə oxuyaram. Təhbətəki. Heç birini deyəmərəm ki, hansı o birisindən ali təridir. Təhbətəki. Nuriyə xanım, ağa, məzrət istəyirəm. Hamid müəllimin vaqıən şeiri çox gözəlidir, çox rəyimə yaddı və söyürəm görəm əgər burada kitablarından ola, məxsusən ya nəvarı ola, öz səsi ilə onlardan alam. Çox alidir, çox məmnun. Çox təşəkkür edirəm ki, vaxtınızı bizə verdiniz, çox sağ olun. Günəş nur saçmağında, qarxanlar uçmağında davam edərdi gülüm. Eşk coşanda sinədə qızı olanlar yenə də yanlı gedərdi gülüm. Bizsiz də həyat var, boş qalmaz yeriniz, qiyamət mi qopardı ikinizdən biriniz dünyaya gəlməsəydik? Yani şeyin bu hissəsində heç ikinizdən biriniz dünyaya gəlməsəydik, dünya dəyişmək, amma əslində elə deyil. Bu iki insanın birləşməsi dünyanı dəyişdirikdir. Günəş aya baxmasa, ay yerən uçaşan, qoşa qanat takmasa, uçlar şövbünə uçan, İkimizdən birimiz dünyaya gəlməsəydik, bu günü görməsəydik, görən nə baş verərdi? Kim ağlar, kim gülərdi? Bizə nələrdi gülüm? Dünyaya gəlməyimiz, sevib sevilməyimiz yazı qədərdi gülüm. Bir söz deyim dostəsən, məhəbbətdi hər əsən. Bir vurmazdı qəlbimiz, yazılmazdı şehrimiz ikimizdən birimiz dünyaya gəlməsəydik. Dünyanı eşk yaşamaq. Vurğunluqdan xoş nə var? Kim deyər ki, sevdalar gəldi gedərdi gülüm? Sağ olun. Thank you.
konsertle ilgili baxışlarınız nədir, onu alacaqdır? Well, muğam dünyanın bir daha büyük müziklerindendir ve bunu sevmemek olmaz, bu öyle şair. Ona göre konsert özü mühteşem. Nuriye Hanım bir tane dünyanın en güzel muğam hanımlarından. Hangi bölümü, hangi mahnını daha çok sevdiniz? Eğer yadınıza gelir, buyurasınız. Hamız yadındadır. Ben tamam mahnıların... Ben Nuriye Hanım'ı kabilinden de tanırım. Bakıda da konsertine gitmişim. Ben Azerbaycan musikisinde fark koymam hansın hansında yaxşı söylerim. Hamımızı gözeldi mənimiz abi. Hamımızı havalıydı. Hamlet müəllimin burada olması bizi çok sevindirdi. Ona göre bağışlarınız eğer bir sözünüz vardı buyurasınız. Bəzi qıza iki şehrin ki oxudular burada. Mən özüm qəbilə onu oxumuşdum. Və çox sevindim ki burada gördüm ləsinizin də. Gəlibsiz konsertə. Lütfən özünüzü tanıtdırın biləmizə və buyurun ki, konsertlə ilgili başlarınız nədir? Xoşunuza gəldi ya yox? Buyurun. Mən Əli Pesyan, ərzəsi xidmət və ki, sözü yoxdur ki, Azərbaycan musiqisi hər yanda olsa, ora şadlıq verər. Azərbaycan musiqisi həqiqətən dünyada özünə yer açıbdır və aşmaqdadır da. Bu gecədə ki, bu bərnaməni təşkil eləyənlərə həqiqətən təşəkkür yeri var. Minnətdarıq, çox sağ olsunlar. Oxuyanımızın da ki, özüm bilirsən, sözü yoxdur, number one-lardan biridir. Ərz olsun, musiqiçilərimizdən də təşəkkür edirik, məhəllidir də bilə xərə. Çox sağ olsunlar, çox gözəldir. Siz də çox sağ olun ki, zəhmət çəkirsiniz, təşəkkür edirəm mən. Qədirdanlıq edirəm, sağ olun, hamımızdan təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm.
gəlibsiz konsertə. Lütfən özünüzü tanıtdırın biləmizə və buyurun ki, baxışlarınız konsertə görə nədir? Mənim adım Bahardır və binəm gəlmişdik bu konsertə tamaşa etməyə. Çox da gözəldir feylən. Valla əvvəl dəfəmdir şəhərim Azərə konsertə. Mən şey Kanada'da ki, bizi böyümüşəm. Opportunity çox güzel olmayıbdı ki, gedən bizi tamaşaçılara, amma feylən çox gözəldir, çox da ləzzət aparım feylən. Çox təşəkkür edirəm ki, vaxtınızı bizə verdiniz. Çox sağ olun. Çox sağ olun. Lütfən buyurasınız ki, baxışlarınız bu konsertə görə nə idi? Buyurun. Bu konsert Azərbaycandan gələn müğənnimiz Nuriyə xanım konserti idi və onun gəlişi bizim hamımızın ürəyini çox şad elədi. Çünki ana vətəndən gələn səsi Nuriyə xanım özü ilə bərabər bizim Kanada'ya, Toronto'ya gətirmişdir. Onun bu musiqisi, təravətli səsi, gözəl xanəndəliyi bizi heyran etdi. Biz çox şad olardıq ki, Azərbaycandan tez-tez belə xanəndələr, incəsənət xadimləri, alimlərimiz tez-tez Toronto'ya, Kanada'ya qonaq gəlsinlər və bizim ürəklərimizi şad eləsinlər. Çox sağ olun, çox təşəkkür edirəm, sağ olun. Və buyurun ki, konsertə görə baxışlarınız nədir? Mən Oxtay Alptürk, ailəmlə birlikdə bugün bu mühtəşəm konsertdə biz də qatıldıq. Çox sevinirəm ki, belə proqramlar burada Toronto şəhərində getirilir və demək bizim Azərbaycanımızı da bura gətirirlər, kültürün, mədəniyyətin, musiqisin. Çox dəyərli gecə idi. Sizlərdən də təşəkkür edirəm ki, bu bərnaməni burada getirdiniz. Sağ olasınız. Sizə də başarılar. Biz də təşəkkür edirik ki, vaxtınızı bizə verdiniz. Çox sağ olun.
Lütfən özünüzü bizə tanıtdırın və buyurun ki, konserti bəyəndiniz və baxışlarınız konsertə görə nədir? Mənim adım Bijəndir. Konsertə söz ola bilməz. Təəssüflər ki, ildə bəlkə bir dəfə, iki dəfə Azəri konsert ola. O cür ki, adam ürək istir. Çoxlu konsertlər olmur Azəri konsertləri. Ben o oxuyanın səsi, onun o zəhməti çəkilibdir. Oradan durub gəliblər bura. Burada onlara nə zəhmətlər çəkilib. Yer bilet tutmaq, yer tutmaq, bula hamısının həzinəsi var. Ancaq ondan təəssüf edirəm. Çox təşəkkür edirəm ki, vaxtınızı bizə verdiniz. Çox sağ olun. Mənim sağ Thank you.
Salmaq planı ilə qurulmuş və bu bir böyük və
böyük zərbədir Azərbaycanın kimliyinə və gələcəyinə. Bizim torpaqlarımızı, uşaqlarımızı belə uşaq bağçalarında fars danışmağa məcbur edən siyasətlər davam edir. Çoxları yurddan, öz yurdlarını evlərindən qoyub gedirlər Bakıya və başqa şəhərlərə, bəlkə uşaqları ana dillərini öyrəşsinlər deyə. Bu məhrumiyyətlərin bir gün tezliklə axırı gəlib çatacaq və biz o günü gördük və onu görməmiş ölməyəcəyik. Görürsünüz, təkid edirlər ki, evdə hər vaxt öz ana dilinizi danışır. Məktəblərdə görsən, yazırlar evdə öz nə dil danışırsınız. Çünki heç gözləmirlər ki, bir Azərbaycanlı, İranlı, Türk, Ərəb öz evində ingiliscə danışır. Niyə? Mənim fikrimcə çox sadə bir şeydir. Biz ana ata olaraq uşaqlarımıza ən yaxşı nə varımızda onu verməliyik, elə deyilmi? Biz ana dilindən sonra ən zəngin şey nə verə bilərik? Öyrəşdiyimiz dili yox. Mən nə qədər fransız dili yaxşı danışsam, ana dilimdən daha dərin və onu hiss edərək verə bilmərəm. Xahiş edirəm, siz də nəvələrinizlə və uşaqlarınıza elə öyrədin. Qoyun Azərbaycan kimliyi içərimizdə ölməsin. Bu kimlik ancaq sözdə, şeirdə, qəzəldə, musiqidə deyil. Bizim günlük həyatımızdadır. Gəlin onu qoruyaq, yaxşı mən istəyirəm, təşəkkür edəyəm Hamlet müəllimlə. Mən Xəzər Universitetində bir neçə müddət onların qulluğunda olmuşam, işləmişəm orada fransız dili üzrə və ingilis dili üzrə. Nuriyyə xanımla 1995-də birinci dəfə görüşmüşəm o zamandan, onun sənəti, nəcabəti və öz şəxsiyyəti, şəxsi olaraq mənim ürəyimdə hər vaxt yeri olub və axır ki, 17 il sonra onu dartıb gətirmişəm oraya. Çox çətinliklər, vizə məsələsi, bilirsiniz, hər bir şey, heç necə, uzaqdan hər bir şey rahatdır. Yaxına gedəndə insanlar çətinliklər görür. Təşəkkür edirəm hamıdan, Məhəmməd qardaşımdan 2000-ci ilən bu Torontoda tanış olmuşuq və hər zaman onun sənətini və bir Azərbaycanlı olaraq, heç Təbrizdə olan, Bakılı olan, Naxçıvanı heç fərq edəməz. Bizim kimliyimizi qoruyan insanlar bizimdir. Biz onları özümüzlə saxlamasaq, onları bizdən alacaqlar. Və beləliklə, mən gəlirəm çatıram doktor Müridiyə ki, bizimkidir. Biz onu saxlamalıyıq, Azərbaycanlıdır, Urmuludur. Və bugün bu böyük dərdi yaşayan, mən nə qədər onu yaşaya bilsəm, bir adam ki, onun havasından nəfəs çəkib, orada süt yiyib, anasını əncəyin əmib və orada boya başa çatıb, ona ən böyük dərd bir Urmuluya məndən daha da çoxdur. Mən onu dəvət edirəm səhliyə, o anda gəlsin, bizim aramızda olsun. Mənim üçün fəxr edir bilmələyim bu gecə ki, Azərbaycanın ən böyük şairi, böyük riyaziyyatçısı, böyük profesoru, Xəzər Universitetinin binasını qoyan Profesor Həmlət İsaxanlı ilə çox xoş gəldin edirəm sizə. Çox xoş gəlibsiniz, Toronto şairi. Və elə də Azərbaycanın böyük bir müqənnisi, Nuriyyə xanım, sənə var. Nailə xanım, İsa xanlı, təşrifləri vardır. Xahiş edirəm ki, buyursunlar səhnə üçünə. Və elə də xoş gəldin ərz edirəm. Azərbaycanla böyük dəstəkarlarına müzisyənlərə ki, burada təşkilər vardır. Zeynal bəy, Dirişar bəy, Məhtar bəy. Çox məsələyəm ki, Zeynal bəy Bakıdan təşkil gətiriblər. Çox-çox xoş gəlibsiniz. Çox məmnun, çox təşəkkür edirəm. Bu gecə bizim üçün çox bir xatirəli bir gecə idi. Bu gecə Azərbaycan gecəsi idi.
apardı öz ülkemizin hatıratına. Azerbaycan, elə ki bilirsiniz, Azerbaycan dünya mədəniyyətinə, insaniyyətə çoxlu xidmətlər edibdir. Ədəbiyyat sahəsində Azərbaycanın böyük şairləri olub. Geçən illərdə, geçən əsrlərdə Nizamidən Tükrən, Füzulidən, Nəsimidən, Xaqanidən, Şəhriyardan, Sahibdən, Natvan xanımdan, Heyran xanımdan çoxlu şairlərimiz olub ki, mədəniyyətə xidmətlər ediblər. Azərbaycanın böyük müzisyenləri olub, bəstəkarları olub. Səfiyyətliyin ərbəbi ki, mənim şəhrim Urmiyəlidir. Ki, demək olar ki, dünyada şərq ölkəsində əvvəlin nəfərdir ki, az musiqiyə not düzəldibdir. Həqiqətən, ustadlar ki, musiqi ustadları burada vardılar, müəllimləri təsdiq edə bilərlər. Ondan sonra Nəvvab-ı Məraqi idi. Ondan sonra Üzüyür Hacı Bəyov ki, əvvəlin nəfə şərq musiqisində bir böyük bir təhvülat icad edildi və orkestrasiyonu şərq musiqisində əvvəlin dəfə Üzür Hacı Bəyov yaradıbdır. Demək olar ki, Urupa musiqisinin və şərq musiqisinin arasında bir körpü salıb. Böyük bir əsərlər qoyubdur Üzür Hacı Bəyov. Ondan sonra da böyük musiqiyənlər Qara Qarayov, böyük alimlər, musiqiçilər, müqənnilər, Rəşid Behbidov, Qara Qarayov, Niyazi böyük bir konduktor. Və elə də Bülbül, Şövkət xanım, çoxları olubdur ki, bunlar mədəniyyətə xidmət ediblər. Elmi sahəsində, mühəndislik sahəsində, demək olar ki, tibbi sahəsində əvvəlin dəfə Profesör Mustafa Topçubaşov əvvəlin dəfərdir ki, tibbi sahəsində bir huşi biz deyərik. Siz Azərbaycanın nə deyəsiniz bir huşiyə, anestesiya. Əvvəlin dəfə bir huşunu ixtira edibdir. Elmi sahəsində, elmin cəizələr sahəsində demək olar ki, Nobel, həqiqətən hamınız eşidibsiniz Nobeli. Nobelin əsası payəsi Bakıda Azərbaycanda qurulubdur. Azərbaycan çoxlu xidmətlər edibdir dünyada və insaniyyət üçün, mədəniyyət üçün. Odur ki, bu gecə sizlər bizlər ki, qürbətdə yaşayırıq, bizi öz ölkəmizin xatirətini bizim zeyhnimizdə diriltdiniz. Çoxlu mən təşəkkür edirəm sizlərdən və biləyizə minnətdarıq və çox-çox sağlıq, sələmətlik biləyizə arzu edirəm. Ümidim münadır ki, biləyizə xoş geçmiş olaraq bu müddəfə ki, Toronto şəhərində varsınız. Mən bir lohələri gətirmişəm ki, əgər imkan olsa, bunları bir və bir təqdim edin. Mən istərdim Canadian Society of Azerbaijan for the Arts-ın tərəfindən Cənab Hamid İsaxanlını mən oxuram. Founder and Chairman, Board of Directors and Trustees Xəzər University Baku. Bilirsiniz, Xəzər University birinci ingilis dilində universitet ki, Azərbaycanda, Şumalı Azərbaycanda təşkil olur. Republic of Azerbaijan. With great sense of pride, we welcome you to Toronto and wish you an enjoyable and pleasant stay in Canada. It's our pleasure to appoint you as an honorary member of the Board of Directors of Canadian Society of Azerbaijani for the Arts. Yusuf Savalan, Hadi President. Sizcə yazmışam bunların mətnini, o iki istəm oxuyum icazəyizə və Nuriyyə xanımdan xahiş edirəm ki, təşrik gətirə biləyək, mən lohəni təqdim edə bilərlər. Nuriyyə Hüseynova, it is my pleasure to offer my sincere congratulations to you on your participation in the Azeri concert in Richmond Hill, Ontario, Canada. Thank you for the opportunity to listen to your wonderful vocal performance and please accept my very best wishes for great success in all your future endeavors. İmzalanda Prisa Müridi MVP.
İkinci lohaya fahiş edelim ki Nayla Hanım İstifanlı Rusya'ndan təşkil etsin. Nayla Hanım İstifanlı, it is my pleasure to offer my sincere congratulations on your participation in the Azeri concert in Richmond Hill, Ontario, Canada. Thank you for the opportunity to listen to the wonderful musical pieces composed by you and performed by talented musicians. Please accept my very best wishes for great success in all your future endeavors. Congratulations to you on your participation in the Azeri concert in Richmond, Ontario, Canada. Thank you for the opportunity to witness your talents and the skills as a tar player. Please accept my very best wishes for great success in all your future endeavors. Sincere congratulations to you on your participation in the Azeri concert in Richmond, Ontario, Canada. Thank you for the opportunity to witness your talents and skills as a Comanche player. Please accept my very best wishes for great success in all your future endeavors. It is my pleasure to offer my sincere congratulations to you on your participation in the Azeri concert in Richmond, Ontario, Canada. Thank you for the opportunity to witness your talents and the skills as a keyboard player. Please accept my very best wishes for great success in all your future endeavors. تقدیم آقای مختار بیه. Ontario, Canada. Thank you for the opportunity to witness your talents and skills as a Nagara player. Please accept my very best wishes for great success in all your future endeavors. Çok teşekkür ederim. Ben bir mətləbi deməliyəm sizlər üçün. Azərbaycanın muqam musiqi barəsində. İllər bundan qabaq ki, təqribən deyə bilirəm ki, şayət 17-18 il bundan qabaq, Amerikalılar bu səfini fəzayı ki göndərirdilər fəzaya. İstərdilər ki, dünyanın bir musiqisində, teyp üstündə, nə var üstündə, o zaman CD yoxdur. Nə var üstündə göndərsinlər.
Hazırlar orada o musiki pakçı olsun. Ehyanın ayrı bir küratte eğer insan yoksa bu yerde olan insanların musikisini eşitsinler. Dünyanın musiklerini bunlar bərəsli elədilər, mütahari elədilər. Ahırda Azərbaycanın muqam musikisini hamıdan yaxşı bəyəndilər və Azərbaycanın muqam musikisini dinlədilər. Bir duyuru var. Dediğiniz gibi gazetinden, Azerbaycan Star gazetinden, medya grubundan ki yorulmak bilmeden bana kömek edildiler. Yaşasınlar, var olsunlar. Ve Cenab-ı Aleş ve Bəxtiyar Şənləzər de ki volontiyer bize kömek edildiler bu gece sağ olsunlar. Bizi təhk vurmayın. Biz sizinle yaşayalım. Sağ olun.